Mən Azərbaycanı sevirəm, çünki vətənimdir. Mənə bir dəfə yox, bir neçə dəfə belə təkliflər olub. Amma mən burada Ukraynada bir güləşçi kimi yetişib formalaşmışam. Burada eyni zamanda mənə pis deyil. Hər şey məni qane eləyir. Xüsusilə kariyerimlə bağlı mənim üçün burada hər cür şərait yaradılıb. O cümlədən burada olduqca çoxlu və ürəkdən məni sevən azarkeşlərim var. Mən onları tərk eləyə bilmərəm. Bunu reportun Şərqi Avropa Bürosuna müsahibəsində Ukraynanı Tokyo 2020 32-ci Olimpiya oyunlarında Yunan-Roma güləşi üzrə təmsil edən gümüş medal qazanan Azərbaycanlı Pərviz Nəsibov bildirib. Nəsibov Olimpiyadadan qayıdan kimi ilk təəssüratlarını reportla bölüşərək bildirib ki, onun yeni hədəfi 2024-cü ildə növbəti Olimpiya oyunlarında qızıl medalı əldə eləməkdir. O, Ukraynada digər azərbaycanlı idmançıları da öz məqsədləri uğrunda inamlı mübarizə aparmağa çağırıb. Ukraynada çoxlu potensiallı azərbaycanlı gənclər var. İnanıram ki, biz onlara stimul ola bilərik. Azərbaycanlı Olimpiya mükafatçısı onu da bildirib ki, Ukraynada həmişə dəstək gördüyü Azərbaycan diasporunun fəaliyyətində yaxından və fəal iştirak edəcək. Tək mən yox, burada digər peşəkar idmanla məşğul olan azərbaycanlı gənclər var ki, onların da diasporda fəallığı düşünürəm ki, vacibdir, deyə Pərviz Nəsibov bildirib.